Ukrayna Silahlı Qüvvələrinin hərbiçisi çağırılmamış qonaqları necə məhv etdiklərini lentə alıb. İşğalçı Rusiya ordusunun zirehli döyüş maşını, eləcə də çox sayda canlı qüvvəsi məhv edilib. Cəbhənin hansı istiqamətində qeydə alındığı bilinməyən kadrları sizə təqdim edirik. Бэха подбитая. Сейчас подойдем к ней. Упор ее подбили. Вон еще один валяется в трубе. Приблизим, ага, вот он. Так, вороночка, вот они. Еще жмуры. Так, мы их разбили. Еще болезнь. Вот, и... так, все.